Salam, hər vaxtınız xeyir. Kanal 13 İnternet Televiziyasının efirində Kamran Mahmudovun təqdimatında aktual verilişinə baxırsınız. Aktual verilişinin bugünkü qonağı politoloq Ərəstün Orusludur. Ərəstün bəy, xoş gəlmişsiniz studiyamıza. Salamlayırıq sizi. Ərəstün bəylə biz son vaxtlar, belə deyək, Azərbaycana gələn qonaqlar, xarici qonaqlar, beynəlxalq təşkilatların nümayəndələri və ümumiyyətlə daxili siyasət barəsində danışacağıq. Ərəstün bəy, elə başlayaq Mogherini'nin səfərindən. Avropa İttifaqının vitse prezidenti Mogherini Bakıya gəldi və bir sıra görüşlər keçirdi. Hansı nəticələri gözləyirsiniz? Əvvəla dəvət üçün təşəkkür edirəm. Buyurun, xoşdur. Həqiqətən keçən həftə Azərbaycan üçün xarici təmsilçilərin, yüksək təmsilçilərin səfəri baxımından çox zəngin oldu və görünən budur ki, artıq bir tərəfin təmsilçiləri gəldi, getdi, indi digər tərəf növbə ilə sanki başlayıb səfərlərə. Digər tərəf deyəndə kimi nəzərdə tuturam. Bilirsiniz ki, vitse premier başnazirin birinci müavini Rogozin gəldi, ardınca Karasin gəlir xarici işlər nazirinin müaviniyə. Beləliklə, biz Bakı... Balanslaşdırılmış siyasət davam elətdiririk. Buna bir qədər sonra qaydarıq. Bu, balanslaşdırılmış siyasətin mi təzahürləridir, ya nəsə başqa bir şeydir. Amma istənilən halda başlayaq ardıcılıqla birinci səfərdən. Yəni, siz də qeyd elədiniz ki, ən yüksək təmsilçi Avropa Birliyinin təmsilçisi oldu. Baxmayaraq ki, orada deyək ki, təsir baxımından, real siyasi güc baxımından Bakıda səfərdə Vaşinqtonun da çox yüksək bir təmsilçisi oldu, Hochstein. Və bu, Vaşinqtonun enerji məsələlərində demək olar ki, bir nömrəli təmsilçisidir. Və biz də bilirik ki, artıq haradasa bir 90-cı illərin əvvəllərindən başlayaraq, yəni müstəqilliyin ilk illərindən Vaşinqtonun Azərbaycan siyasətində enerji faktoru həll edici rol oynayıbdır. Bu baxımdan bunu da kölgədə buraxmayaq. Amma mən düşünürəm ki, bu dərəcədə qərb istiqamətindən Bakıya pressingin, yəni səfərlər baxımından pressingin, başlıca səbəbi rəsmi Bakı ilə qərb arasında, Avropa Birliyi arasında, ABŞ arasında münasibətləri bərpa eləmək, onu yeni müstəviyə keçirmək, yeni mərhəliyə keçirmək cəhdidir. Və bilirsiniz ki, burada da başlıca hədəflərdən biri Cənub Qaz Dəhlizi məsələsidir, hansı ki, həmin günlərdə müzakirə olunurdu Bakıda və təsadüfi deyildi ki, bu görüş ərəfəsində də Vladimir Putin, Rusiya Prezidenti Vladimir Putin iki dəfə İlham Əliyevə zəng elədi ardıcıl olaraq və məhz həmin görüş keçirilən gündə Rusiya elan elədi ki, Xəzərdə Rusiya hərbi donanması təlimlərə başlayır 50 gəminin iştirakı ilə. Məsələ burasındadır ki, Cənub Qaz Dəhlizi kifayət qədər ciddi bir məsələdir. Yəni, bizim üçün bu təhlükəsizlik və müstəqillik təminatı deməkdir. Yəni, bunu kiçiltməyək. Vaxtı ilə bilirsiniz ki, Bakı-Tiflis-Ceyhan çox mühüm rol oynayıbdır Azərbaycan üçün. Təbii ki, insanlarımız bu yerdə deyəcək ki, o qazdan, o neftdən bizə nə xeyri var. Amma istənilən halda bugün neftin qiymətinin ucuzlaşması artıq faktiki olaraq hər kəsin həyat səviyyəsində özünü göstərdi. Deməli, bir faktor olaraq, iqtisadi faktor olaraq bu hər birimiz üçün önəmlidir, dolayısından olsa da. Digər tərəfdən isə bu hər birimiz üçün, dediyim kimi, bir təhlükəsizlik və müstəqillik təminatı baxımından ciddi faktordur. Və Mogherini də səfər məhz bununla bağlı idi, mən düşünürəm. Rəsmi Bakı əslində bununla bir dəstək gördü, yəni Bakıya bir dəstək verildi ki, yəni, baxın, biz sizin yanınızda olmaq istəyirik, biz buna hazırıq və gəlin seçiminizi eləyin. Siz bayaq balanslaşdırılmış xarici siyasətin davamını dediniz. Yəqin yaxşı xatırlayarsınız, biz sizlə dəfələrlə bunu əvvəllər müzakirə eləmişdik və hələ bir 3 il, 5 il bundan əvvəl də mən deyirdim ki, balanslaşdırılmış xarici siyasət yoxdur. Ən azı Azərbaycan tipli, Azərbaycan çəkidə dövlət üçün bu qeyri-mümkün bir şeydir və o dırnaq arası balanslaşdırılmış xarici siyasət o zamana qədər işləyirdi ki, balanslaşdırıcı tərəflər buna imkan verirdi.
Və o zaman hələ deyirdi ki, vaxt gələcəkdir ki, rəsmi Bakıdan hər iki tərəf mövqe seçməyi tələb edəcək. Bəli. Və onda Azərbaycan faktiki olaraq çarpaz atəş altında qalacaq. Yəni, şərt olaraq atəş deyirəm. Amma biz bugün görürük ki, məsələn, Azərbaycana Qarabağ münaqişəsi ilə bağlı mesajlar verilir hər iki tərəfdən. Yəni, artıq mövqe seçimi, xarici siyasət prioriteti seçimi Azərbaycan üçün o dərəcədə ciddi bir amilə çevrilibdir ki, ciddi bir seçimə çevrilibdir ki, artıq hər tərəfdən hətta Azərbaycanın ən ağrılı və ən zəruri məsələsi olan ərazi bütövlüyünün bərpası məsələsində də buna eyham olunur. Yəni, təsadüfi deyildi ki, Türkiyənin baş naziri bundan bağlı çox ciddi bir bəyanat verdi ki, Azərbaycan ərazi bütövlüyünün bərpasını qarşısını alan Rusiyadır. Digər tərəfdən biz gördük ki, Amerika Birləşmiş Ştatlarının ATƏT-in Minsk qrupundakı demək, həmsədri açıq bəyanat verdi Azərbaycanın ərazi bütövlüyünün dəstəkləyən bəyanat verdi. ABŞ-ın Azərbaycandakı səfiri çox ciddi bir bəyanat verdi ki, Azərbaycanın əraziləri, ərazi bütövlüyü bərpa olunmalıdır və digər tərəfdən də Vaşinqton bununla kifayətlənmədi. Kongresdə Qondarma Qarabağ erməni rejiminə, separatçı rejimə maliyyə dəstəyi dayandırıldı. Yəni, bunlar hamısı zəruri mesajlardır. Bax, bu bir tərəfin mesajıydı. Və bilirsiniz ki, Bakıda keçirilən görüş arxasınca da açıqlama verildi ki, Cənub qaz dəhlizinə yaşıl işıq yandırır qərb. Yəni, bunlar heç biri təsadüfi deyil. Heç təsadüfi deyil. Yəni, bu dediyim kimi həmin o şərt olaraq təbii ki, dırnaq arası bu çarpaz atəşin artıq ən qaynar mərhələsindədir. Ancaq Mogherini'nin səfərini qərb mətbuatı, ümumiyyətlə bəzi analitiklər, beynəlxalq analitiklər belə qələmə verdilər ki, Azərbaycan daha bir imkanı itirdi. Yəni, onlar əsasən insan haqları məsələsini diqqətdə saxlayırdılar. Yəni, ona, o baxımdan gözləntiləri var idi. Sizin də hər hansı bir gözləntiniz var mı? Ümumiyyətlə, bağlı qapılar arxasında belə siyasi məhbuslar məsələsi və insan haqları məsələsi sizcə müzakirə olunub mu? Mən əminəm ki, o müzakirə olunubdur. Sadəcə, Qərbdə bir şey anladılar ki, Azərbaycan hakimiyyətinə bu məsələdə təzyiqlər heç bir effekt vermir. Əksinə, Azərbaycan hakimiyyəti bir qədər bu məsələdə daha kəskinləşir, daha bir inkarçı, daha inkarçı mövqeyə keçir. Biz real siyasət anlayışında siyasət ümumiyyətlə real olanın həyata keçirilməsidir. Yəni, Qərbdə başa düşürlər ki, əgər Azərbaycan bunu eləmirsə, nəyəyə? Sanksiyalar tətbiq eləyək, yaxşı, bunu delədik, nəyəyəcək? Azərbaycan gedəcək Rusiya tərəf. Bundan Qərb nə əldə eləyəcəkdir? Amma düşünürəm ki, bağlı qapılar arxasında bu məsələ danışıldı və bunun biz başqa bir əlamətini gördük. Biz həmin günlər Bakıda səfərdə olan AŞPA prezidentinin siyasi məhbuslardan biri ilə İlqar Məmmədovla, real həmsədri, realın lideri İlqar Məmmədovla görüşünü gördük həbsxanada. Ərəsdin bəy bir qədər biz qabaqladı, sual verəcəkdim zaten. Avropa Şurası Parlament Assambliyasının sədri Pedro Agramunt'un səfəri barəsində də sual verəcəkdim Ərəsdin bəyə. Elə o barədə də gözləntilərinizi deyin. Mogherini'dən fərqli olaraq Agramunt'un səfəri və eyni zamanda görüşləri daha geniş miqyaslı idi. Agramunt çalışdı ki, hamı ilə görüşsün, amma nəticə nə olacaq? Çünki Agramunt'un özünün mövqeyi burada bir mənalı qarşılanmır. Çünki əksəriyyət onu iqtidar pərəst kimi tanıyır və bəzi yazılarda belə, qərb yazılarında belə kürü diplomatiyasında adı keçən bir adam kimi çəkilirdi Pedro Agramunt'un adı. Baxmayaraq ki, sonradan o AŞPA kimi nüfuzlu bir təşkilata sədr seçildi. Bununla belə, onun səfərini nəsə gözləmək dəyər mi? Dəyər, əlbəttə. Yəni, bilirsiniz, qərb siyasətçiləri haqqında biz bəzən az bilgili oluruq, bəzən onları ideallaşdırırıq. Yəni, biz gördük ki, tutalım ki, Anar Məmmədov Vaşinqtonda kimləri öz lobbiçilik fəaliyyətinə cəlb eləyə bildi. Yəni, bunların arasında ABŞ siyasətində əhalinin mütləq əksəriyyətinin tanıdığı simalar da var idi. Bu, təbii bir şeydir. Bilirsiniz, yəni ki, Agramunt'la bağlı Azərbaycanda mənə gəlir ki, heç kimin bir əlavə sualı və dəqiqləşdirməyə ehtiyacı yoxdur. Aydın məsələdir. Amma
məhz onun gəlib danışması, məhz onun, bilirsiniz, biri var ki, bu adam rəsmi Bakıdan bir xeyli məsafəlidir, biri də var ki, bu bir köynək yaxındır. Yəni, o bir çox şeyləri daha açıq şəkildə danışa bilər. Və əslində, bugün Avropa Şurası və AŞBA, o cümlədən, Azərbaycandakı siyasi məhbusların azad olunmasında çox maraqlıdır. Və anlayırlar ki, burada nəyəsə təzyiq yolundan mane olmaq, tələb yolundan nail olmaq mümkün olmayacaqdır. Buna görə mən düşünürəm ki, Agramuntun, Pedro Agramuntun səfəri bu baxımdan və o səfərlə bağlı mesajlar artıq ona işarə edir ki, siyasi məhbuslar azad olunacaq. Mən bir qədər riskli proqnoz vermək istəyirəm. Mən düşünürəm ki, mart ayında siyasi məhbusların mütləq əksəriyyəti azad olunacaq, bəlkə də hamısı. Məsələ burasındadır ki, əgər biz hələ bilmirik Agramın pərdə arxasında nə danışdı, bağlı qapılar arxasında nə danışdı. Və bilirsiniz ki, Avropa Şurasında, AŞBA-da, Avropa Birliyində bu məsələ mütəmadi olaraq müzakirə olunur. Vaşinqtonda isə artıq sanksiyalarla bağlı qanun layihəsi. Bəli, bəli. Özü də biri yox, ikisi. Və bu yaxınlarda verilən bəyanatlarda o da diqqət çəkdi ki, sanksiyalar kifayət qədər ciddi məsələdir. Təbii. Və bunun ardınca da İlham Əliyevin martın sonunda nüvə samitinə səfəri gözlənilir və siyasi məhbusları azad eləmədən hansısa gözləntilər qurmaq məncə bu sadəlövlük olardı və düşünmürəm ki, Azərbaycan hakimiyyəti bu dərəcədə sadəlövdür ki, bu insanları həbsdə saxlamaqla İlham Əliyevin Vaşinqton səfərindən hansısa gözləntiləri olsun. Deməli, bütün ehtimallar, bütün məntiq zənciri ona işarə edir ki, siyasi məhbuslar azad olunacaqdır və ümumiyyətlə, artıq bu məsələ daxildə də müzakirə olunur. Bilirsiniz ki, tamam başqa bir müstəvidə. Məsələn, bu yaxından müxalifət koalisiyası məni dəvət eləmişdi. Antiböhran koalisiyası. Antiböhran koalisiyası. Və orada mən çıxış eləyəndə təklif elədim ki, əvvəlcədən də görüşdə təklif eləmişdim ki, yaxşı, qərbdən, dünyadan gələn mesajlara Azərbaycan hakimiyyəti əks effekt verir, negativ reaksiya göstərir. Gəlin bunu daxildə həll eləyək. Çünki siyasi məhbus məsələsi birinci bu Azərbaycanın daxili məsələsidir. Birincisi bu humanitar məsələ. Yəni hər bir insanın, həbsdə olan insanın bu həm özü üçün, həm onun ailəsi üçün, həm onun yaxınları üçün, həm cəmiyyət üçün bu kifayət qədər ciddi bir problemdir. Məsələn, bəlkə də bu bir qədər emosional görünəcəkdir, amma yəqin ki, əminəm siz də gördünüz İlqar Məmmədovun Pedro Agramuntla çəkilmiş fotosunu. Məsələn, mən İlqar Məmmədovu belə görmək istəməzdim. Əminəm ki, bir çoxlarda. Yəni, həbsxana cənnət deyil. Hətta mən onunla bağlı Facebook səhifəmdə bir paylaşımda etmişdim, statusda yazmışdım. Bu məsələni bu baxımdan, yəni humanitar aspektdən, humanitar prizmadan həll eləmək lazımdır. Digər tərəfdən, bu Azərbaycan üçün bir ictimai-siyasi amildir. Deməli, siyasi məhbusları azad eləməklə Azərbaycan ictimai-siyasi mühiti yeni bir mərhəliyə keçə bilər. Demirəm keçəcək, amma keçə bilər. Bu bir şansdır, bu bir barışdır, bu bir, deyək ki, bir qarşılıqlı etimad yaratma prosesində ilk addım ola bilər. Yəni, bir start nöqtəsi ola bilər. Yəni, biz illər boyu gördük ki, Azərbaycanda konfrontasiya mühidi mövcuddur və bu konfrontasiyadan son nəticədə heç kim heç nə əldə eləmədi. Nə müxalifət bir şey əldə eləmədi, nə iqtidar bir şey əldə eləmədi. İqtidar özünün təhlükəsizliyini güya təmin eləmiş oldu. Amma biz dəfələrlə bunu demişik, güya Azərbaycan iqtidarına haradansa bir təhlükə var idimi ki? Bu heç vaxt olmayıbdır. Yəni, ona görə də mən düşünürəm ki, bu bir şansdır və inanmaq istəyirəm ki, bu şansdan istifadə olunacaqdır. Yəni, burada əsas o diqqət daxili tələbata, daxili tələbə yönəldilməlidir. Və iqtidarın özündə də artıq bu meyillər hiss olunur. Hiss olunur ki, iqtidar da bu yükü üzərindən atmaq istəyir. Ağır yükdür bu. Əslində, mən belə deyək də,
heç vaxt son vaxtlar razılaşmıram ki, kimsə siyasi məhbuslarla bağlı hansısa bir proqnozlar desin. Ən azından mən jurnalist olmaqla yanaşı, həm də bir insanam. Çünki onların ailəsində bu hansısa bir ümid işığı yandırır və sonradan bunlar həyata keçirilmədikdə insan onların ailələrini düşünmək məcburiyyətində qalır. Amma sizin dilinizdən, adətən biz bu söhbətləri hüquq müdafiəçilərlə aparırıq, amma sizin dilinizdən bunu eşitmək bir qədər yenə də insanlarda bir ruh yaradacaq, bir ümid yaradacaq ki, yəqin ki, siyasi məhbuslar bu yaxınlarda azad olunacaq. Zaten, mən çox arzu edirəm ki, bu baş versin. Ona görə yox ki, mənim proqnozum özünü doğrultsun. Ona görə ki, bu insanlar nəhayət cəmiyyətə qayıtsın, ailələrinə qovuşsun və bu müəyyən bir, deyək ki, bir müsbət apava yaratsın cəmiyyətdə, pozitiv apava yaratsın. Bu baxımdan mən çox arzu edirəm. Bir də ilk növbədə onların özləri üçün. İqtidardan gələn deyiz, xoş məramlı mesajlar barəsində zaten Yeni Azərbaycan Partiyasından Siyavuş Novruzov deputat, Milli Məclisin deputatı bildirib ki, biz qərblə küsməmişdik, bu yaxınlarda verdiyi bəyanatlardan biridir. Biz qərblə küsməmişdik ki, yəni barışaq. Belə görünür ki, onlar da açıq qərblə danışıqlara özlərini belə deyək, açıq elan ediblər və artıq masa arxasında oturub normal şəkildə danışıqları qəbul etməyə hazırlaşırlar. Bu zərurətdir. Bugünkü geosiyasi reallıq bu zərurəti tələb edir. Yəni, bir tərəfin qarşısında qalmaq, bir tərəflə münasibətləri korlayıb, digər tərəf qarşısında özünü müdafiəsiz qoymaq, həmin o balans siyasəti deyilən o siyasətin heç bir məntiqinə, fəlsəfəsinə uyğun gəlmir və Azərbaycan hakimiyyətinin içində bu münasibətləri pozmaqda maraqlı adamlar oldu və bunlar çox ardıcıl, çox mərhələli şəkildə bunu elədilər. Həmin siyasi məhbus problemi yaratmaqla, insanları şərləyib həbs eləməklə, ondan sonra qərb dövlətlərinə, ABŞ, Avropaya qarşı müxtəlif təhrikçi məqalələr yazmaqla, bu şeylərlə. Yəni, biz gördük ki, bu proses necə ardıcıllıqla getdi və biz bunun dinamikasını da daim təhlil eləmişik. Yəni, təhlil eləmişik, göstərmişik ki, bu hara aparır, nəyə aparır. Nəhayət, o riskli nöqtəyə gəlib çatanda artıq bir ayılma baş verdi ki, yox, biz deyəsən, bunu səhv eləmişik. Biz bunu zamanında dayandırmalıydıq, çünki artıq biz müdafiəsiz qalırıq. Bu baxımdan da hakimiyyətin özündə bu zəruridir. İnsan haqlarına bağlı vəziyyətin bu səfərlərdən sonra düzələcəyinə, siyasi məhbuslar məsələsindən başqa, digər insan haqlarına inanırsınızmı? Çünki bu günlərdə ən çox müzakirə olunan məsələlərdən biri, elə sosial şəbəkələrdə də yəqin ki, rastlaşmışsınız, polisdə könüllü işləyən şəxslərin, mülki şəxslərin belə deyək, maaşla təmin olunması məsələsidir. Bu qanun artıq belə deyək, imzalandı. Bu da bir çox insanlarda deyir ki, bu insanların belə rahat hərəkətinə, rahat belə deyək, söz azadlığına, kimlərsə belə qaralayıb onların həbsə atılmasına şərait yaradacaq. Siz nə deyərsiniz bu barədə? Düzələcəkmi, yoxsa bunlar elə onların pisləşməsinə hesablanır? Mən məsələyə biraz realist yanaşmaq istəyirəm. Buyurun. Sosial şəbəkələrdə bu məsələ daha çox emosional aspektdə müzakirə olunur. Məsələ burasındadır ki, maddi stimullaşdırma həmişə mövcud olur. Sadəcə olaraq bunun legallaşdırılması baş verir. Məsələn, Eldar Mahmudov MTN-i küllü miqdarda vəsait xərcləyib belə şeylərə. Yəni, adamlar var ki, tutalım ki, bir nəfərə hansısa fəaliyyətinə görə, məlumdur hansı fəaliyyətinə zaten, yəni, adam deyək ki, hakimiyyətin aponentidir üzdə, amma o konkret fəaliyyət həyata keçirdiyi üçün, məsələn, Milli Təhlükəsizlik Nazirliyi onun adına 450 min, 460 min avro pul silibdir. Düzdür, silibdir, mən təsadüfən demədim. Böyük hissəsini özləri mənimsəyiblər. Amma hər halda müəyyən xərclər də olub. Başqa şeylər də olub. Belə adamlar var yəni? Əlbəttə var. Hakimiyyətin aponenti adı ilə? Əlbəttə var, əlbəttə var. Var. Hər şey gördüyümüz kimi deyil həyatda. Yəni, kimlərsə özündən mələk düzəldə bilər, cəmiyyətə özünü bu qiyafədə təqdim eləyə bilər. Amma pərdənin arxası başqa cürdür. Pərdənin arxası başqa cür görür. Mən sadəcə misal olaraq gətirdim bunu. Mən bu kompromat savaşlarını sevmirəm və heç vaxt belə şeylərdə iştirak eləmirəm. Amma reallıqlar var orada. Yəni, bunu əslində bu legallaşdırmaqdır. Yəni, bu dünyanın hər bir yerində var bu praktika açığı. Hər bir yerində olması da əksər yerlərində var. Amma ümumiyyətlə, bunu insan haqlarınla bağlamaq mənə elə gəlir ki, bir tək bunu düzgün deyil. Ona görə ki,
insan haqlarının problemi daha dərindir. Azərbaycandakı insan haqlarının problemi ilk növbədə qanunvericiliklə bağlıdır, məhkəmə hakimiyyətlə bağlıdır, müstəqil məhkəmə sisteminin olmaması ilə bağlıdır. Və bir qədər də dərinə geçsək, bu Azərbaycanda hakimiyyət, real hakimiyyət bölgüsünün olmaması ilə bağlıdır, qanunların işləməməsi ilə bağlıdır. Ona görə bir tək bununla demək ki, insan haqlarının vəziyyəti pisləşəcəkdir və ya daha da pisləşəcəkdir. Mən düşünmürəm ki, bu belədir. İnsan haqlarının durumunun pisləşməsinin mən ən azı bir 50 səbəbini burada sadalaya bilərəm ki, biri budur. Onlardan yalnız biri budur. Bəli. Ərəstin bəy, mən istəyirəm, bir qədərdir xarici siyasət, siz söhbətinizdə qeyd elədiniz Vladimir Putinin Azərbaycan prezidenti İlham Əliyevə zəngləri barəsində. Bu adətən siz bunu Mogherini və Agramont'un səfəri ərəfəsində olduğunu deyiniz, amma bir çoxları bunu başqa səbəblərdən olduğunu söyləyirdilər. Xüsusən Prezident İlham Əliyevin İrana səfərindən sonra, səhv etmirəmsə, baş vermişdi bu zənglər. Və belə bir söhbət gəzir ki, və mətbuatda da getdi bu cür məlumatlar ki, Azərbaycan, İran, Rusiya hansısa bir birliyi yaranmaq üzrədir. Siz nə düşünürsünüz bu barədə? Bu zənglərin həm mahiyyəti, həm də bu birlik barəsində? Azərbaycan-Rusiya-İran birliyi, mənə elə gəlir ki, bu daha çox stereotiplərdən qaynaqlanan mülahizədir. Yəni, İrana biz belə yanaşmayaq. Bizdə İrana ənənəvi bir yanaşma var ki, İran az qala Rusiyanın satelitidir və yaxud Rusiyanın əbədi müttəfiqidir. İran kifayət qədər praqmatik dövlətdir və indiki mərhələdə də çox praqmatik siyasət yürüdür. Və İran göz önündə dəyişir, hətta daxildən belə dəyişir. Yəni, son seçkiləri götürsək, nəticələrindən bəllidir artıq ki, deyək ki, orada reformatorların qələbəsi təmin olundu parlament seçkilərində. Yəni, İran reformatorunu biz tutalım ki, Avropa reformatorundan eyniləşdirməyək də. Hər sistemin, hər dövlətin öz siyasi, ictimai, siyasi reallıqları var. Amma yenə də əgər İran uzun müddətli bu sanksiyalar dönəmindən və yeri gəlmişkən həmin sanksiyalara zaman-zaman Rusiyanın özü də qoşulurdu. Bəli. İranla Rusiya arasında S-300 Zenit raket kompleksləri bağlı, kompleksləri ilə bağlı məsələ az qala beynəlxalq məhkəməyə çıxmışdı. Çünki Rusiya müqavilə öhdəliklərini yerinə yetirmək istəmirdi. Qərbin təzyiqi təsiri altında İrana qarşı bu sanksiyalara qoşulurdu. Yəni, İran siyasəti çox şaxəli, uzaq görən və strateji hədəfləri olan siyasətdir. Burada söhbət İrana simpatiyası olmaqdan və yaxud antipatiyası olmaqdan gedir. Söhbət real dəyərləndirmədən gedir. Mən bir dəfə bir həmkarıma dedim ki, kaş 80 yaşlı, təxminən 80 yaşlı Ayətullah Xamneyinin siyasi təfəkkürünün 1/100-ü bizimkilərdə olaydı. Adam konkret olaraq İranın böhrandan çıxması üçün əlindən gələni elədi. Bizə faktı xatırladacağım sizə. Məsələn, deyək ki, bu nüvə anlaşması imzalananda, İranın nüvə proqramından bağlı anlaşma imzalananda, bilirsiniz ki, həm İranın daxilində məclisdə çoxluq təşkil edən mühafizəkarlar, Əli Rəhbərlinin rəhbərliyi altında, həm də ABŞ-dakı respublikaçılar, hansı ki, Obamanın bu siyasətini pozmaqda maraqlı idi və hər iki tərəfdən təhdid edirdilər ki, bunu ratifikasiya eləməyə bilərlər və s. Yadınızdadır yəqin ki, bu. Yəni. Və onda Seyid Əli Xamneyi çox maraqlı bir addım atdı. O bir fətva verdi ki, nüvə silahı, kütləvi qırğın silahı ümumiyyətlə haramdır. Yəni, o dedi ki, bütün bu müqavilələr, bütün bu anlaşmalar, sazişlər, bunlar hamısı boş şeydir bu fətvanın yanında. Buradan geriyə yol yoxdur. Yəni, İranın artıq yeni siyasi inkişaf mərhələsində, iqtisadi inkişaf mərhələsində start verilirdi. Və mən düşünmürəm ki, bugün İranla Rusiyanı birləşdirən amillər onları ayıranlardan qat-qat çoxdur. Xeyr, İranla Rusiyanı deyək ki, Əsəd rejimini müdafiə eləmək birləşdirir. Amma enerji məsələsi İranla Rusiyanı heç bir halda birləşdirir. Həm də rəqibdirlər. Həm ciddi rəqibdirlər. Yəni, İranın qaz ixracına, hasilatına baxsaq, bu, Rusiyadan azdır, amma neft hasilatında, yəni hələli İran bərpa mərhələsindədir. Demək olar ki, eyni səviyyədədir həcmi, ehtiyatları və s. Və İran bugün bazar axtarışındadır, bir üstün müddət bazarda olmayıbdır. Ona görə də artıq İranın o daxil olacağı bazarların bir hissəsi də Rusiyanın itirdiyi bazarlardır.
Sanksiyalar nəticəsində və yaxud qiymətin düşməsi nəticəsində. Əgər Rusiya neftinin maya dəyəri ortalama haradasa 24-26 dollara gəlib çıxırsa, İran neftinin elə yerlər var ki, maya dəyəri 1 dollar, 2 dollar, 8 dollara qədərdir. Həm də İran üçün artıq Rusiya maraqlı deyil. Əlbəttə, İran bugün baxın, yeni açılımı var onun, bəli. İtaliya ilə, Fransa ilə söhbət artıq onlarla milyard dollarlıq həcmdə iqtisadi əməkdaşlıqdan gedir. Ona görə mən bu stereotiplərin əleyhinəyəm. Və bu Azərbaycanı aparıb burada İrana bağlamaq, Rusiyaya bağlamaq, bu düzgün deyil. Azərbaycanın İranla da normal münasibətlər olmalıdır, Azərbaycanın Rusiya ilə da normal münasibətlər olmalıdır. Amma Azərbaycan öz siyasi prioritetlərinin seçimində öz milli maraqlarından çıxış edərək özü seçim eləməlidir. Belə kənardan belə görsən, Ərkər Rəstun bəy, Rusiya hansısa bir birliklərin yaranması üçün adətən Azərbaycandan istifadə edir. Mən xatırlatmaq istəyirəm, bir il təxminən və yaxud da ondan bir qədər artıq müddətdə olan Azərbaycan, Rusiya, Türkiyə belə bir söhbətləri gəzirdi ki, yeni birləşmə yaranır. O iflası uğradı Suriya məsələsində. Türkiyə ilə indi Rusiyanın münasibətləri artıq yoxdur demək olar ki. Diplomatik münasibətlər demək olar ki, pozulub. Amma indi də Azərbaycan, İran, Rusiya söhbət gəzir və bütün bu söhbətlər də Azərbaycan prezidentinin İrana səfərindən sonra ortaya çıxır. Azərbaycan prezidentinin İrana səfəri normal bir səfərdir. Bu, qonşu dövlətə səfərdir. Ona görə bunu gətirib Rusiya-İran məsələsinə bağlamaq Azərbaycanı, bir üst bucaqlar qurmaq, hansısa bir geosiyasi konstruksiyalar qurmaq. Mətbuat yazır. Aydındır, mətbuat çox şey yazır. Mətbuat elə şeylər yazır ki, adam oxuyanda dəhşətə gəlir. Amma bu heç nə demək deyil. Yəni ki, İran da, İran niyə axı Rusiyaya bağlanmalıdır? Mən sizə dedim ki, İran elə təkcə Fransa və İtaliya ilə 35-36 milyard dollarlıq müqavilə imzalayıbdır. Yəni, onlarla iqtisadi əlaqələr quran İran niyə gəlib özünü bir mənalı olaraq Rusiyaya bağlamalıdır? Harada marağı tələb edirsə, Rusiyanın əməkdaşlıq eləyəcək, harada marağı tələb edirsə, ABŞ-la əməkdaşlıq eləyəcək və digər tərəfdən də Avropa ilə əməkdaşlıq eləyəcək. O cümlədən də Azərbaycanla. Yəni, burada da əməkdaşlıq imkanları var. Ona görə də mən düşünmürəm ki, bax bu hansısa bir regional konstruksiyalar, hansısa üç bucaqlar, dörd bucaqlar, nə bilim ayrı nələr. Bax, hamısı daha çox mənə elə gəlir ki, bir belə deyək də komplo nəzəriyyələridir. Bu stereotiplərdən gələn konspirasiya düşüncəsinin məhsullarıdır. Siyasət indi açılıbdır, kifayət qədər açıqdır hər şey. Yəni, biz 5 il əvvəl təsəvvürümüzə gətirə bilməzdik ki, İranla Qərb arasında bu cür iqtisadi əlaqələr qurular. Biz 3 il əvvəl ağlımıza gətirməzdik, 4 il əvvəl ki, Rusiyaya qarşı sanksiyalar tətbiq olunar. Siyasət açılıb, artıq orada gizli heç nə yoxdur. Hər şey göz önündədir, biraz diqqətlə baxmaq lazımdır. Ona görə mən düşünmürəm ki, belə şeylər mövcudur. Son sualımı vermək istəyirəm Azərbaycanla bağlı. Bu səfərlər, söhbətimizin əvvəlində nəzərdə tutulan səfərlər, bundan sonra Azərbaycanı öz mövqeyini tam olaraq seçməyə kömək edəcəkmi? Azərbaycan yoxsa yenə də balanslaşdırılmış siyasətindən geri dönməyəcək? Mən istəyərdim ki, müsbət cavab verim bu suala. Amma o qədər amillər var ki, bu o qədər amillərdən asılıdır ki, bunu söyləmək çox çətindir. Burada deyək ki, Rusiyanın təpkisi nə dərəcədə güclü olacaqdır. Azərbaycan iqtisadi baxımdan qərbə bağlıdır, bu məlum məsələ. Və uzun müddətdə bu hələ belə olacaqdır. Təbii ki, bu tələb edir ki, Azərbaycan siyasi münasibətlərini də qərblə qursun, inkişaf elətdirsin. Yəni, prioritet olaraq oranı seçsin. Bu, Rusiyadan üzülmək, ayrılmaq, nə bilim, ona düşmən olmaq demək deyil. Bəli. Amma eyni zamanda Rusiya başqa şərtlər irəli sürür və biz bunu görürük açıq şəkildə. Yəni, bayaq Xəzərdəki o təlimi dedim sizə, hərbi təlimi və yaxud Raqozinin hansı ki Rusiya hərbi sənaye kompleksini təmsil edir Nazirlər Kabinetində onun səfərini dedim, arxasınca Karasinin səfəri və s. Putinin iki zəngi. Bu hamısı təsadüfi deyil. Rusiya mətbuatına baxın, orada ümumiyyətlə yazılır ki, Azərbaycana qarşı az qala müharibə başlana bilər. Azərbaycanla Türkiyəni gətirib bir yerə qoyurlar. Və burada Azərbaycan deyək ki, Türkiyə ilə birgə hərbi hava qüvvələrinin təlimi keçirilir. Artıq Rusiya mətbuatında bunu az qala Rusiyaya qarşı müharibə kimi təmsil edir. Biz Rusiya dövlətinin indi ciddi problemləri var. Rusiya dövləti Ukrayna prosesinə cəlb olunmaqla bir müharibə yolunu seçibdir. Bugün Rusiya cəmiyyətinin tələbatı Rusiyanın müharibədə, zorakılıqda qələbəsinədir. Bəli, Ukrayna necə alqışlayırlar Rusiyada. Ruslara ən yaxın bir xalqla, millətlə düşmən oldular faktiki.
nə qədər nifrət yaradıldı, bu məqsədli şəkildə olunur. Hı-hı. Niyə görə? Çünki iqtisadi problemlər var, sanksiyaların yaratdığı daxili iqtisadi problemlər, sosial problemlər. Onlardan diqqəti yayındırmaq üçün keçmək lazımdır bir qədər kənara. Sonra baxdılar ki, həmin o Ukraynadakı zorakılığı, Ukraynadakı separatçılığa dəstək, nə bilim, ora müxtəlif qəbildən olan terrorçuların, diversantların göndərilməsi Rusiyanın daxilində problem yaradılar. Biraz ağrısız məsələ seçdilər Suriya. Hı-hı. Müdaxilə elədilər Suriya, baxdılar ki, orada da çox dərinə gedə bilmirlər. İndi Rusiya mətbuatı başlayıbdır ki, Rusiya, deyim, Türkiyə, Azərbaycan tandeminə qarşı müharibə filan və bu ritorika həddindən artıq üstünlük təşkil edir. Məsələn, Rusiya mətbuatında bir ekspert, Rusiyada müstəqil ekspert çox azdır. Rusiya mətbuatında bir ekspert iddia edir ki, Rusiyanın Pskov desant diviziyası, hava desant diviziyası Riqanı 7 dəqiqəyə götürə bilər və siz bilirsiniz ABŞ-ın Avropadakı qoşunlarının komandanının konkret cavabı nə oldu buna? Hı-hı. Konkret cavabı oldu ki, ABŞ Rusiya qarşı Avropada müharibəni başlayır və qalib gələ bilər. Və bu Moskvada bir soyuq duş effekti verdi. Rusiya Müdafiə Nazirinin təmsilçisi dedi ki, bu xəstə təxəyyülün məhsuludur. Və sizin indiyəcən yaydıqlarınız nədir? Bu artıq paranoyadır. Ancaq müharibəyə köklənircək. Bəli. Və artıq Rusiyanın daxilində də soyuq ağıllı insanlar deyir ki, bundan çıxmaq lazımdır, bu yanlış yoldur. Yəni, ona görə mən deyirəm ki, burada düşünmək ki, Rusiya bu yoldan çox asanlıqla qısa müddətdə çəkiləcək, bu çox çətindir. Çünki siyasi çevrələrin, siyasi konjunktura bunu tələb edir. Yəni, Azərbaycanın mövqeyi dəyişməsi də Rusiyanın bu yoldan çəkilməsinə bağlıdır. Bir mənalı olaraq, yəni ki, Rusiyanın Azərbaycana kifayət qədər böyük təsir imkanları var. Amma bu həm də Qərbin verdiyi təminatlardan asılıdır. Əgər deyək ki, Qərb Ukraynaya verdiyi təminatlar kimi təminatlar verəcəksə, o yolu getməyə dəyməz. Təşəkkürümü bildirirəm, Ərəstin bəy. Studiyamıza gəldiyiniz üçün və suallarımızı cavablandırdığınız üçün qonağımız siyasi şərhçi Ərəstin Oruçlu idi. Aktual verilişi burada öz işini yekunlaşdırır. Növbəti görüşlərə dək salamat qalın.